Avqustun 14-dünə keçən gecə Rusiya Silahlı Qüvvələrinin Ukraynanın liman şəhəri olan Odessa'na ateşə tutması zamanı vurulan raketlərin qalıqlarının düşməsi sonucunda yağın baş verib, partlayış dalğası evlərə zərər verib, 3 nəfər yaralanıb. RTV xəbər verir ki, bu barədə Odessa Vilayət Hərbi Administrasiyasının rəhbəri Alek Kiper Telegramda yazıb. Odessa'da işğalçının hücumu nəticəsində yerə düşən raket qalıqlarından bir neçə yanğın baş verib, partlayış dalğası binaların pəncərələrini sındırıb deyə o bildirib. Kiperin sözlərinə görə, Rusiyanın raket hücumu nəticəsində 3 nəfər yaralanıb, Hərbi Administrasiyanın başçısı Rusiyalıların şəhərə hücumlarını davam etdirdiyini vurğulayıb. Xatırladaq ki, daha öncə Hərbi Hava Qüvvələri Rusiya Silahlı Qüvvələrinin Odessa istiqamətində hücuma keçən pilotsuz uçuş aparatları və raketləri işə saldığını bildirmişdi. Odessa vilayətində hava həyəcanı davam edir.